Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mədəd Quliyev Müdafiə Sənayesi Naziri vəzifəsindən azad edilib. Prezident Azın məlumatına görə bununla bağlı Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sərəncam imzalayıb. Azərbaycan Prezidentinin digər sərəncamları ilə Vüqar Valih oğlu Mustafayev, Azərbaycan Respublikası Müdafiə Sənayesi Nazirinin müavini vəzifəsindən azad edilib və Azərbaycan Respublikasının Müdafiə Sənayesi Naziri təyin olunub.